Bana seferberliydi, hamı seferberliydi. İnşallah çarpıdırını düşür aşağı. Prezident İlham Əliyevin qismən səfərbərliklə bağlı sərəncamından sonra səfərbərliyə cəlb edilən həqiqi hərbi xidmət keçmiş hərbi qulluqçular bu gündən etibarən təxris edilməyə başlanılıb. Təxris edilən əsgərlər bu barədə sosial şəbəkələrdə məlumat yayıb. Bana səfərbərliydi, hamı səfərbərliydi. İnşallah kərbədərini düşür aşağı. Son günümüzdür. Son günümüz. Gözünüz başınız aydın. Maaşları alıp təxris oldu. Qardaşlardır hamımız. İnşallah ki sağ salamat hamımız gələcək.